Yaradılan bu musiqi alətləri müxtəlif materiallardan, qarğı, qamış, ağacdan, misdən, gildən, dəridən hazırlanmışdır. Həmin hazırlanma qaydası qədim zamanlardan bugünümüzə qədər gəlib çıxmışdır. Musiqi alətləri 3 yerə bölünür, yəni nəfəsli, simli və zərb alətləri. Amma bizim muzeyimizin fondunda nəfəs alətləri, bir də zərb alətlərinin olan nümunələr qorunub saxlanılır. Amma qədim zamandan sonraki dövrlərdə onların bəziləri tədricən aradan çıxmış, digərləri isə təkmilləşərək daha geniş yayılmışdır. Qədimdən yaranan və sağdaş dövrümüzə gəlib çıxan alətlərdən tar, kamança, tütək, zurna, balaban, nağara və s. göstərmək olar ki, bunların da bəziləri nümunələri bizim muzeyimizin fondunda sərgilənir. Şərti olaraq çağdaş adlandıran alətlər qoşqar, setar, tənbür, qavul, təbil, zəng, zınqrov, zinc, kamal, zil və başqa musiqi mədəniyyətimizin inkişafı tarixində müstəsna rol oynamış, lakin bugünümüzə gəlib çıxmamışdır. Bugün sizə bizim muzeyimizin fondunda, yəni nəfəs alətlərindən hal-hazırda qədimdən gəlmiş, yəni çağdaş dövrümüzə qədər gəlib çıxmış nəfəs alətlərindən balaban, zurna, yan tütəyi, siz görə biləcəksiniz. Muzeyimizin ekspozisiyasında və fondunda öz qeyri-adili ilə fərlənən seçilən musiqi alətlərimiz qorunub saxlanılır. Bu musiqi alətlərindən sinə daşı, burbuq, zinc, təbil, zəng və müxtəlif alətlər təbliğ olunur. Rayonumuzun əhalisinin yaşam tərzinə və təsərrüfat həyatına uyğun olaraq istifadə edilən bu alətlər bölgənin musiqi ənənələrinin daşıyıcılarıdır. Tarixdən çox gözəl məlumdur ki, ilk musiqi aləti qaval daşıdır. Yəni bizim ərazimizdə isə bu qaval daşına uyğun olan iki daşımız, yəni sinə daşı adlanır. Bu sinə daşı bizim bir-birinə sürtürməklə, yəni müəyyən bir ritualların hərəkəti üçün istifadə edilmişdir. Amma dini mərasimlərdə isə sinəyə vurmaq üçün yəni istifadə edilən alətdir. Yəni bu yəni çağdaş dövrümüzə gəlib çıxmamışdır, amma qədimdən istifadə edilmişdir. İkinci bir alət isə bizdə yəni qədimdən kənd təsərrüfatında istifadə edilmiş müxtəlif səslərin çıxarılması səciyyəvi olan alət burbuq alətidir. Bu burbuq alətində məsafədən, məsəl üçün, quşların qovulması üçün istifadə edilib. Bu alət Özbəkistan dövlətində istifadə olmuş gəranay. Yəni bizim çağdaş dövrümüzdən gəlib çıxmamış alət olan gəranay alətinə oxşar bir alətdir. İki qulublu olub, bir qulubu hal-hazırda sınıqdır. Yəni uzun və nəfəs alətidir ki, müəyyən səslərin çıxarılmasında istifadə edilmişdir. İkinci bir alət isə qədimdən bizdə istifadə olunan nəfəs aləti kiçik tütək adlanır. Bu kiçik tütək demək olar ki, yenə də müəyyən bir musiqi alətlərin səslənməsində, yəni tütək kimi səslər eyni ifa tərzini ifa edir və bu insanların müəyyən bir əkin sahələrində və yaxud da ki təsərrüfat, yəni heyvandarlıqda qoyun sürərkən öz fikirlərini saxlamaq üçün bu alətdən geniş istifadə ediblər. Və bizim yenə də üçüncü bir alətimiz, hansı ki çağdaş dövrümüzə gəlib çıxmayan alətlərimizdən biri də zınqrov alətidir. Bu zınqrov aləti, bax, müxtəlif yeni səslərin çıxarılması ilə bu əsasən çox heyvanların, yəni buynuzlarına, sürünün buynuzlarına bağlanılıb ki, hansı məsafədən olmağı aydınlaşdırılsın. Muzeyimizin fondunda iki zərb aləti qorunub saxlanıb. Bunlardan biri nağaradır. Nağara hansı ki, indin özündə də geniş istifadə olunur. Amma ikinci bir alətimiz isə bizim çağdaş dövrümüzə gəlib çıxmayan, yəni hal-hazırda yəni istifadə olunmayan alətimiz təbil, amma bizdə laqquti adlanır. Laqquti özünə görə, yəni özü səs çıxardan deməkdir. Və bu alət ağacdan hazırlanıb. Burada müxtəlif ritimlərin hərəkəti üçün, ritimlərin çalınması üçün yəni iki kiçik bir çubuqla bu laqqutini yeni səsləndiriblər. Əziz izləyicilərimiz, gördüyünüz bu qədim musiqi alətləri qədimdən inkişaf etdirilsə də müasir dövrümüzə gəlib çıxmamışdır. Amma bu musiqi alətlərimiz
özülündə hər biri tariximizin qədimliyini, mədəniyyətini, mənəviyyətini yaşadan abidələrimizdir. Və bu abidələri yaşatmaq, qorumaq, gələcək nəsillərə təbliğ etmək bizim hər birimizin borcudur.